ay, ay, ay. Salicia. Toje, toje. Ete Segonya dinleyenden sonra biz ikimiz hayat ulaşımından mı? Da. Buydum razgavar ve sen dünya dillerinde, yazıklarında. Etaya sebep mı? Guinness'in rekordlar kitabına düşmeye artık gatovim saya. Da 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 da. O Guinness'in rekordlar kitabına düşmekten öteri 60 çolovekin sifətinə, litsosuna şer brasas eləməliyik. Başa düşsün 60 nəfərin. 58 nəfərin sifətinə brasas eləmişik şəri. Üzündə durmuşuq. Qalıb diva çılavik. Bəli, 58 nəfər diva çılavik litsosunda da dururuq. Bununla da bitiririk. Yəni düşürük ki, necə rekordlar kinegasına. İndi o iki nəfərin miyaqdar qələsiz buradasınız da. Bəli, İndi Allah. Biz sizin üzünüzə, litsonuza elə şər brasas eləyəcək ki, sizin qlazalarınız çıxacaq düz qlavalarınızın üstünə. Tın açınayı, yan açınayı. Tın açınayı. Ya, haroşo, yan açınayı. Pajalısta. Zülfiyə xanım, bayramınız mübarək olsun. Bahəm, bahəm. Sizi çox sevirəm. Söhbətim şərim bu dəfə sizə deyil, Nigar xanımadır. Sözümü çatdırarsınız. Deməli, işte ki, bundan qabaq, mənə zəng elədi ki, qəşəng bir məclis var, geyin, keçin, gəl. Mən də geyindim, keçindim, gəldim. Məni gördü, qaça-qaçdaydı. Dedi, get, geyin, keçin, gəl. Dedim, yəqin platyam çox zərrdi, xoşuna gəlmək. Getdim, zərsiz platyalı geyindim, gəldim. Yenə qaça-qaçdaydı, məni gördü. Aa, boy, qara gələ, indi səni bıxıdırdı. Sən hazır döyürsən, nizəcə takaya, nizəcə takaya. Dedim ki, baş qədərim, bayaqları geyindim, gəldim, xoşuna gəlmədi. Getdim, təzdən, birini də geyindim, gəldim. İndi nağarım, mən bir çox onda paltar dəyişim. Deyir, ne deyir? Uşaqları əyləndirmək lazımdır. Maşa gəlib, medvet xəstələri, bir medvet paltarı geyin gəl. Yaxşı ki, Qarabağlanın medvet paltarı üstündədir. Bir pulda da eybi yox. Geyindim, girdim məclisə, ta təpi yatan kim, ta doşka verən kim, cimdihliyən kim, dözdüm. Prostum, mənim sualım sizə de siz sualı verəsiniz, Nigar xanıma ki, niyə, mən medvedə oxşuyuram ki, mənim məclisə medvet kimi dəvət edir. Yox, mən onunla danışaram. Ümumiyyətlə, mən düşünmürəm ki, Nigar zəng eləyib, belə bu əməli başlı şəhərdir, yazıq. Nigarın heç xəbəri də yoxdur, Allah. Silvə xanım, özdə mən gəlməmişdim, mən gəlməmişdim, ona görə mən olmalıydım. Mən də istəyirəm. Mən Nigarla danışaram, mən göstərərəm ona midriyət kimdir. Murad bəy, necəsiz? Hələ yaxşı. Hələ ki yaxşıdır. Hələ ki yaxşıdır, mən çox pisəm. Sizdən mən xahiş elədim ki, Yeni il qabağıdır, mənə bir mahnı yazın, bir mahnı bəstəliyik, şaxtan başı bir gedim məclislərə. 5-10 manat görüm, gedirəm. Siz də sağ olun, yazdınız. Hamı səndən mahnı istəyirik, Murad. Yazdınız, mahnı da belədir. Məni bilirlər babayam, özü də şaxta babayam. İllərlə pul yığmışam, özümə maşın almışam. Dağlarda qurdum dəyə, gəldim sizi görməyə, sizə hədiyə verməyə, sizə hədiyə verməyə. Mən bu mahnını oxuyuram, yapışırlar ki, məndə hədiyəmiz var, hədiyəmizi ver, hədiyəmizi ver. Mən də qalıram belə, bir manatın da yiyəsi ola bilmirəm. Olan qalan da qalıram. Mən neyini yəmirəm? Siz yazmışsınız da mahnını. Hədiyə ilə gödündə, mən mahnının üstə hədiyə də qoymalıydım. Nə olardı ki, bunu yazmışsınız, bunu bir dəfəlik var. Arxasını elə yazardınız ki, hədiyə verin olsun da, hədiyə yaparın olmasın. Şaxta babaya hədiyə verin. Olmazdı. Sözü dəyişir. Allah qadamı şər yer sizə. Biz ona görə buradayız, ona görə gəlmişiz. Üçün gəliblərdə Murad, onun üçün gəliblərdə elə. Kimisini klinikasına düşmək istəyirik. Ari müəllim, Murad müəllim. Siz də mənim. Ari müəllim, Murad müəllim. Mənim şəxsən, əzəbləşirən belə də aşıram. Mənim sizdə nəyəm əskikdir? Bax, mahnı yazıram, oxuyuram. Oynuyuram, performansları görsədirəm. Niyə görə siz o müsahibəqədə məni kəstiniz, ha? Zülfiyyə xanım həmən günü gəlməmişdi. O olsaydı bir sənətkar kimi məni alqışlayardı və məni o müsahibəqə deyərdi, keçi, sənin gələcəyin var. O, bir dənə, Zülfiyyə xanım, o mahnını bir dənə oxuyum. Baxın, görüm, mən o müsahibəqədə qarib olasıydım, yoxsa dur, əgər. Əzizim, oxu. Aç, qaldır. Pələng, pələng. Çıxışım elə idi orada. Sən qurban oğlum, belə gözəl performansı kəsmək olardı. Yox, mən səmimi olmağa xoşlayıram. Mən rəqib gördüm sizdə. Özünüzə? Hə, ona görə yolunuzu kəstim. Bizim şovbizin çoxdankı qanunlardır. Belə olur həmişə. Hə, siz elə başa düşdünüz ki, mən sizə... Ciddi bir rəqib gəlir. Duyet yazardın da, duyet.
Niye məni kəsirsən? Qəşəcədə mənə duet yazardı, bir yerdə oxuyardı. Ala. Paxıllıq, paxıllıq, paxıllıq. Bunları paxıllıq öyrəcəm. Nə oturmaq oydu, nə də durmaq. Paxıllıq, paxıllıq. Paxıllıq. Hə, Zülfiyə xanım. Düymə işləmirdi. Siz mənə hə deyərdiniz deməzdiniz, Zülfiyə xanım. Bax, bax, bax. Oktay müəllim demiş ki, mən hə deyirəm. Yox, gör, mən dedim sənə çağırma, baxım, hə deyəcəkdə. Məni çıxartdı da. Gör, mənim, Zülfiyə xanım, mən dedim ki, siz tanınmış, sevilən bir insansınız. Demişdim, deyəndə lətdə, nə hə? Şübhəniz var, mən sevilməməyəmə. Yox, yəni ki, neyim, neyim, yəni ki, siz tanınmış, sevilən bir xanımsınız. Dedim ki, sizin səsinizlə, daha doğrusu siz, bir reklam yazasınız mənə, reklam səsləndirəsiniz. Mənim, belə deyək də, Şaxta Baba işlərimiz sayı çoxalsın. Siz də sağ olun, çox sağ olun, səsi yazdınız. Amma o reklamdan sonra mənə bir dənə zəng gəlmədi. Əksinə, əlimdə olanlar da əlimdə olan işlər, əlimdən çıxdı. Siz ora yazmaqdan ki, səsləndirməkdən ki, ucuz, səliqəli, keyfiyyətli Şaxta Baba istəyənlər bu nömrəyə zəng eləsin. Deməkdən, demişsiniz ki, ucuz, səviyyəsiz və keyfiyyətsiz Şaxta Baba istəyənlər yalnız bu nömrəyə zəng eləsin. Mənim sizə nə pis deyim deyəmişdi, onu elə yazdınız. Oxşur bənziri bir-birlərinə dediklərinizi, birincilərinə ikinci oxşur bir-birinə. Sonra qulaq asmadınız, bəs yazandan sonra. Yazandan sonra yəqin ürəyimdə nə olub, dilimə də o gəlib də. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Sağ olun, çox sağ olun. Niyə xanıma deyərsiniz o məsələni? Mən eşitdən niyə gəlirəm? Bax o yeri, gəlib bir yoxlayacağım. Orasını oxumamışdın orada. Hə, orada deyənmədim, baxı dalını vuranmadım. Get biraz da məşq elə. Bir sənətkar kimi sizə hörmətim var, siz mən o müsabibəyə salasınız. Murad bəkələni yenilə bir pullu mahnı yazın. Yaxşı, keç, keç, keç. Arxasını hədiyyəl elə.